Kiberpolis 1 milyon manatlıq kriptovalyutanı qanunsuz yolla ələ keçirən şəxsləri saxladı. Daxili İşlər Nazirliyi Kiber Cinayətkarlıqla Mübarizə Baş İdarəsi xarici ölkələrin polis orqanları ilə beynəlxalq hüquqi yardım və qarşılıqlı əməkdaşlıq çərçivəsində növbəti əməliyyatı həyata keçirib. Belə ki, xarici ölkələrin birində müxtəlif şəxslərə onlayn kriptovalyuta alqı-satqısı adı altında xüsusilə küllü miqdarda ziyan vuran Azərbaycan vətəndaşları barədə Kiberpolisə əməliyyat məlumatı daxil olub. Həyata keçirilən əməliyyat texniki tədbirlər nəticəsində əvvəllər də oxşar cinayətlərə görə Türkiyə və Rusiyada məhkum olunan Malik Güseynov və Mahmud Əskərli saxlanılıblar. Araşdırmalarla müəyyən edilib ki, Güseynov Əskərli ilə birgə xarici ölkələrin birinin paytaxtında yerləşən ticarət mərkəzində ofis kirayələyib. Bir müddətdən sonra Güseynov saxta 600 min Amerika Birləşmiş Ştatları dollarını həmin ticarət mərkəzində yerləşən valyuta dəyişmə məntəqəsinə təqdim edərək 600 min USDT kriptovalyutasının onun hesabına köçürülməsini istəyib. O, 1 milyon manatdan çox dəyəri olan kriptovalyutanın hesabına keçdiyinə əmin olduqdan sonra həmin ölkəni tərk edib. Faktla bağlı cinayət işi başlanılıb. Güseynov və Əskərli barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Araşdırmalar davam etdirilir. Qeyd edək ki, müasir dövrdə elektron ödəniş və kriptovalyuta ilə aparılan əməliyyatların geniş yayılması bu sahədə dələduzluq risklərini də artırır. Bundan sonra istifadə edən bir sıra cinayətkar qruplar istər virtual məkanda, istərsə də real müstəvidə kiber cinayətlər törətməyə və insanların pul vəsaitlərini ələ keçirməyə çalışırlar. Odur ki, xüsusən sosial şəbəkələrdə tanımadığınız şəxslərlə maliyyə əməliyyatları aparan zaman diqqətli olmağınız, habelə yüksək, perspektivli qazanc vədi verən kripto layihələrə pul yatırmamağınız tövsiyə olunur.